Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycanda ilk intellektual idman quizi olan Peloton verilişi yenidən efirdədir. Əlbəttə ki, proqramlarımızı izləyən tamaşaçılarımız da çox gözəl bilirlər ki, ən güclü komandalar yarım finala vəsiqə uğrunda mübarizə aparırlar və bugün biz artıq elə həmin o güclü komandaların bir hissəsi ilə ilk yarım final mərhələsinə start veririk. Müəyyən qaydalar haqqında yenidən məlumat vermək istərdim. Məsələ burasındadır ki, ilk mərhələdə iştirak edən komandalardan üçü və ən yaxşı nəticə göstərən komandalardan bəzilərinin dördüncü sırada olan kollektivlər yarım finala vəsiqə qazana bilmişlər. Amma finala adlamaq üçün yalnız iki komandana şans olacaq. Ən yaxşı nəticə göstərən birinci və ikinci yerin sahibləri finala çıxa biləcəklər. Əgər ikinci və üçüncü pillənin sahiblərində xallar bərabər olsa, o zaman elə futbol prinsiplərinə əsaslanaraq biz onların öz aralarındakı görüşü əsas götürəcəyik. Amma burada da əgər bərabərlik qeydə alınsa, top fərqinə nəzər salınacaq və başqa, əgər burada da müəyyən belə deyək, çətinliklər yaransa, digər qaydalar da var ki, oyun ərzində bunu nəzərinizə çatdıracağam. Amma artıq düşünürəm ki, vaxt itirmək lazım deyil və ilk yarım final mərhələsinin iştirakçıları ilə sizi də tanış etmək istərdim. İlk yarım final mərhələsinin komandası Kəpəz, onların kapitanı İsrail Abbasov, Murad Rüstəmov, Turqay Babayev və Tural Hüseynzadə. İkinci komandamız Quattroporte, kapitan Kənan Dadaşzadə, Xəzər Əhmədzadə, Fazil Babazadə, Bəhruz Aydınlı. Bobland komandası, komandanın kapitanı Akşin Atalızadə, Emin Fətəliyev, Sənan Hacızadə, Firuz Manafov. Yarım finalın dördüncü iştirakçısı Flagman komandası kapitan Xanbaba Əzimov, Həsən Şamilov, Amid Almasov və Tural Almasov. Qarabağ komandası kapitan Neman Hacıyev, Fikrət Axundov, Nadir Hüseynzadə, Elnur Həşimli və bugünkü yarım finalın sonuncu komandası VR kapitan Fərid Süleymanlı, Kənan Qayıbov, Nurlan İskəndərov və Kamal Salahov. Artıq bizim proqramlarımızı izləyənlər iştirakçılarımızı da, komandalarda çox yaxşı tanıyırlar, onların gücünə də bələdlər. Əslində, çox gərgin bir mübarizə bugün bizi gözləyir. Çünki çox güclü kollektivlər bu yarım finalda mübarizə aparırlar və bir daha qeyd edim ki, artıq onlardan yalnız ikisi finalda mübarizəni davam etdirə biləcək. Əvvəlcə, ilk turda qarşılaşacaq rəqiblər haqqında məlumat vermək istərdim. Belə ki, ilk turda Bobland VR, Qarabağ Flagman, Quattroporte Kəpəz qarşılaşmaları keçiriləcək. Birinci mövzumuzsa, düşünürəm ki, Qarabağ komandasının bəlkə də daha çox ürəyinci olacaq bizim müəllimlərimizin Sovet futbolu adlanır. Mövzumuzun ilk sualı belədir. SSRİ komandalarından yalnız ikisi Avropa turnirlərində kubok qazanıb. Hər iki klub Dinamo-dur. Siz isə onların təmsil etdiyi şəhərləri tapın. İkinci sual. 2014-cü ildə baş tutmuş Milan Sassuolo maçında Domenico Berardi hansı Sovet futbolçusunun 1955-ci ildəki uğurunu təkrarlamağı bacarmışdı? Üçüncü sual. Top havada olarkən komandaların heyətləri haqqında onun ən məşhur ifadələrindən biridir. Sovet Şəhçiliyi Məktəbinin ən görkəmli nümayəndələrindən olan bu şəxs 2002-ci ildə ölkəsinin Rusiya ilə oyunundan əvvəl insult keçirmiş və daha sonra dünyasını dəyişmişdi. Rekord sayda 8 dəfə SSRİ kubokunun final maçını idarə etmiş bu hakim 1955-ci ildə Lev Yaşını meydandan qovmuşdu. Bu şəxs həmçinin dünya çempionatının finalını idarə etmiş ilk Sovet hakimidir. Keçirik 5-ci suala. SSRİ çempionatları tarixində ən çox oyun keçirən və ən çox qol vuran futbolçu kimdir?
6-cı sual. 1957-ci ildə qızıl top səs verməsində 7-ci olan bu futbolçu 1 il sonra həbsə salınmış və beləliklə SSR-in millisi İsveçdəki dünya çempionatında əsas hücumçusu olmadan iştirak etmişdi. İlk mövzumuz Sovet futbolu adlanırdı və artıq cavabları açıqlamaq olar. Birinci sualımız belə idi. SSR komandalarına yalnız ikisi Avropa turnirlərində kubok qazanıb və hər iki komandanın adı Dinamo idi. Biz isə onların hansı şəhəri təmsil etdiyini tapmalıydıq. Söhbət Tbilisi və Kiyev Dinamosundan gedirdi. İkinci sual. 2014-cü ildə baş tutmuş Milan Sassuolo maçında Domenico Berardi hansı sovet futbolçusunun 1955-ci ildəki uğurunu təkrarlamağı bacarmışdı? Söhbət pokerdən 4 qoldan gedirdi. Cavab isə həm yerlimiz Ələkbər Məmmədov idi. Top havada olarkən komandaların heyətləri haqqında. Bu, onun ən məşhur ifadəsi idi. Sovet Şərçilik Məktəbinin ən görkəmli nümayəndələrindən biri olan bu şəxs 2002-ci ildə ölkəsinin Rusiya ilə oyunundan əvvəl insult keçirmiş və daha sonra dünyasını dəyişmişdi. Ola bilər ki, bu suala Rus şərhçi cavabını verənlər olub. Amma bax, sualın sonunda belə bir məqam var ki, öz ölkəsinin Rusiya ilə qarşılaşmasına. Artıq burada məlum olmalıydı ki, söhbət Rus şərhçi yox, Gürcü şərhçidən gedir. Kotey Makaradze. 4-cü sual. Rekord sayda 8 dəfə SSR Kubokunun final maçını idarə etmiş bu hakim 1955-ci ildə Lev Yaşını meydandan qovmuşdu. O, həm də dünya çempionatının finalını idarə etmiş ilk sovet hakimidi Nikolay Latışev idi cavab. SSR çempionatları tarixində ən çox oyun keçirən və ən çox qol vuran futbolçu Oleg Blokhin. Sonuncu sual isə belə idi. 1957-ci ildə qızıl top səs verməsində 7-ci olan bu futbolçu 1 il sonra həbsə salınmış və beləliklə SSR millisi İsveçdəki dünya çempionatına əsas hücumçusu olmadan yollanmışdı. Cavabsa Eduard Strelcov. Cavablar açıqlandı. Çox maraqlı nəticələrimiz var. Əvvəlcə başlayaq Qarabağ Flagman qarşılaşmasından. Müəllimlərin daha çox heyətində olan Qarabağ komandasının bu tur bəlkə də bütün suallara cavab verəcəyi gözlənirdi, amma belə olmadı. Bu komanda yalnız 4 suala düzgün cavab verdi, amma bununla belə qələbə qazanmağı bacardı 4-3 hesabı ilə. Bobland VR qarşılaşmasında. Bobland komandası ilk turda bütün suallara doğru cavab verdi və VR-ı 6-1 hesabı ilə məğlub etdi. Və əsas qarşılaşmalardan biri Quattroporte-Kəpəz arasında keçirilirdi, amma heç də əsas qarşılaşma adına uyğun olmayan bir hesab var burada. Məsələ burasındadır ki, Kəpəz komandası 5 suala düzgün cavab verdi, rəqib isə cəmi 1 sualın cavabını düzgün tapa bildi. 5-1 hesabı ilə Kəpəz bu turu qalib başa vurur. Biz isə artıq ikinci mövzuya keçə bilərik, hörmətli tamaşaçılarımız. Mövzumuz isə boksdur. Və bu turda qarşılaşacaq rəqibləri sizə təqdim etmək istərdim. Bobland Quattroporte, Kəpəz Qarabağ, Flagman VR. Boks mövzusunun ilk sualı belədir. 1978-ci ildə SSR-yə gələn bu şəxs Səmərqənddə olarkən məscidə baş çəkmişdi. İkinci sual. Döyüşlər ringdə baş verir, müharibələr isə lövhədə aparılır. Bu ifadələr hansı idman növünün devizidir? Ağır çəkidə dünya çempionu olmuş bu şəxs oğlanlarına öz adını vermiş və onları birdən 5-ə kimi adlandırmışdı. Dördüncü sualımız belədir. 1975-ci ildə Məhəmməd Əli ilə bu boksçu arasında baş tutan döyüş Manilada triller adlandırılmışdı. Beşinci sual.
Keçirdiyi 49 görüşün 43-ündə nokautla qalib gələn bu idmançı boks tarixindən məğlub olmayan yeganə dünya çempionu kimi düşmüşdü. Sugar Ray Leonard karyerası ərzində hansı göstəricisini 5 dəfə dəyişib? İkinci mövzumuz boks adlanırdı və artıq cavabları açıqlamaq olar. İlk sualımız belə idi. 1978-ci ildə seriyə gələn bu şəxs Səmərqənddə olarkən məscidə baş çəkmişdi. Əlbəttə ki, Məhəmməd Əli. İkinci sual. Döyüşdə ringdə baş verir, müharibələr isə lövhədə aparılır. Bu ifadələr hansı idman növünün devizidir? Söhbət şah boksdan gedirdi. Üçüncü sual. Ağır şəkildə dünya çempionu olmuş bu şəxs oğlanlarına öz adını vermiş və onları birdən beşə kimi adlandırmışdı. George Foreman oğlanlarının adı isə George 1, George 2, George 3 və belə elə beşə kimi davam edirdi. 1975-ci ildə Məhəmməd Əli ilə bu boksçu arasında baş tutan döyüş Manilada Thriller adlandırılmışdı. Əlbəttə ki, tarixin ən məşhur döyüşlərindən biri Joe Frazier ilə Məhəmməd Əli arasında baş tutmuşdu. 5-ci sual. Keçirdiyi 49 görüşə 43-ündə nokautla qalib gələn bu idmançı boks tarixinə məğlub olmayan yeganə dünya çempionu kimi düşmüşdü. Rocky Marciano. Sugar Ray Leonard karyerası ərzində hansı göstəricini 5 dəfə dəyişib? Söhbət çəki dərəcəsindən gedirdi və bu idmançı 5 dəfə ayrı-ayrı çəki dərəcələrində mübarizə aparıb. Nəticələri isə təqdim etmək istərdim. Çox maraqlı nəticələr var. Komandaların əksəriyyəti çox yaxşı çıxış ediblər bu turda. Onu vurğulayım ki, bütün sualların hamısına doğru cavab verən komanda yoxdur. Və ilk olaraq başlamaq istəyirəm Flagman VR qarşılaşmasından. Flagman bu tur rəqibini 5 hesabı ilə məğlub etdi. Maraqlı görüşlərdən biri Kəpəz və Qarabağ arasında keçirilirdi. Çox gərgin bir mübarizə gedib, amma sonda Kəpəz rəqibini 5-4 hesabı ilə məğlub edə bildi. Bobland Quattroporte. Quattroporte komandası ilk turda həqiqətən də gözlənilmədən cəmi bir suala düzgün cavab vermişdi. Amma bu tur onlar əla çıxış etdilər, 5 suala düzgün cavablandırdılar. Amma elə ilk turdakı bir xalı elə indi qazanlar. Yəni o bir sual indi bir xala kifayətlənər. Çünki Boblanddə 5 suala düzgün cavab tapıb, 5-5 hesabı qeyd alınıb. Artıq turnir cədvəlinə nəzər salmaq olar. 2 tur geridə qalıb. Kəpəz komandası 6 xalla liderdir. Bobland 4 xalla ikinci, Flagman və Qarabağ 3 xal toplayıb, amma Flagman top fərqinə görə hazırda 3-cü sıradadır. Quattroporte-nin 1 xalı var, VR isə hələ ki xalsızsa. Bu turda qarşılaşacaq rəqiblər haqqında məlumat vermək istərdim. Bobland Qarabağ, Quattroporte VR, Kəpəz Flagman. Və artıq düşünürəm ki, 3-cü mövzumuza da keçə bilərik. Mövzumuz isə belə adlanır. Bab balaca boyu var. İlk sualımız belədir. Hal-hazırda Burnley-də çıxış edən bu bəstəboy dəfələrlə dünyanın ən sürətli futbolçusu seçilib. İkinci sual. Bu futbolçu millimizin heyətində vurduğu yeganə qolla komandamıza Finlandiya üzərində qələbə qazandırmışdı. Hazırda Tunis millisinin baş məşqçisi olan bu şəxs Bordo klubu tarixinin ən yaxşı bombardiri olmaqla yanaşı, 3 dəfə Fransanın ən yaxşı futbolçusu seçilmişdi. Dördüncü sual. Bu futbolçunun dünya çempionatındakı ilk və yeganə oyunu 1994-cü ildə doğum günündə Nigeriyaya qarşı olub. Həmin maçda meydana daxil olduqdan 12 dəqiqə sonra qırmızı vərəq alıb.
Beşinci sualımız belədir. Balaca Şahzadə ləqəbli bu futbolçu Barcelona'nın heyətində Çempionlar Ligasının qalibi olmuşdu. Mövzunun 6-cı sualı belədir. MLS-in qol və məhsullar ötürmə rekorduna sahib bu İtaliyalının ləqəbi Atom Qarışqadır. Üçüncü mövzumuz Bap Balaca Boyu Var adlanırdı. İlk sualımız belə idi. Hal-hazırda Burnley'de çıxış edən bu bəstəboy dəfələrlə dünyanın ən sürətli futbolçusu seçilib. Xüsusən də cinahdakı oyunu ilə seçilir. Aaron Lennon'dan söhbət gedirdi. Bu futbolçu millimizin heyətində vurduğu yeganə qolla komandamıza Finlandiya üzərində qələbə qazandırmışdı. Bəlkə də bu mövzunun elə ən rahat sualı buydu. Emin İmaməliyev. Hazırda Tunis millisinin baş məşqçisi olan bu şəxs Bordo klubu tarixinin ən yaxşı bombardiri olmaqla yanaşı, 3 dəfə Fransanın ən yaxşı futbolçusu da seçilib. Bordo heyətində 500-dən çox oyun keçirib və 150-dən çox qolun müəllifidir. Səhv etmirəmsə Fransa çempionatında 158 qol vurmuşdu. Alain Giresse. Yes. Bu futbolçunun dünya çempionatındakı ilk və yeganə oyunu 1994-cü ildə doğum günündə Nigeriyaya qarşı olub. Həmin maçda meydana daxil olduqdan 12 dəqiqə sonra isə qırmızı vərəqə alıb. Gianfranco Zola. Balaca Şahzadə ləqəbli bu futbolçu Barcelona heyətində Çempionlar Ligasının qalibi olmuşdu. Barcelona dedikdə, bəstəboy dedikdə bəlkə də Javier Saviolanı düşünənlər də olardı, amma cavab bu deyil. Cavab isə Fransalı Ludovic Julidir. MLS-in qol və məhsullar ötürmə rekoruna sahib bu İtaliyalının ləqəbi Atom Qarışqadır. Cavab Sebastian Giovinco. Onu qeyd edeyim ki, çox maraqlı nəticələr var və bu turda qələbə qazanan cəmi bir komanda var. Cəmi bir kollektiv var ki, qələbə qazana bilib, digər iki görüş bərabərli ilə yekunlaşıb. Həmin qarşılaşmalardan biri Boblant və Qarabağda 3-3 hesabı qeyd alınıb. Lider Kəpəz də bu tur xal itirdi. Onlar flagmanla qarşılaşmada 3-3 hesablı bərabərliyə razılaşdılar. Komandalar cəmi 3 sala cavab verdilər və bu turda ümumiyyətlə bütün komandalar yalnız birindən başqa cəmi 3 suala cavab verib. Bu da Quattroporte dedi ki, VR-ı 4-3 hesabı ilə məğlub edə bildi və artıq ilk qələbələrini rəsmiləşdirdilər. Turnir cədvəlindəki vəziyyət isə belədir. 3 turdan sonra Kəpəz komandası 7 xalla liderdir. Bobland 5 xalla ikinci. Flagman, Qarabağ və Quattroporte 4 xal toplayıblar, amma top fərqinə görə bax elə müvafiq qaydada düzülüblər. 3-cü, 4-cü və 5-ci yerdədirlər. VR komandasının isə hələ ki xalı yoxdur. Biz növbəti mövzuya keçirik, amma bu turda qarşılaşacaq rəqibləri qeyd etmək istərdim. Turnir cədvəlində əks qütblərdə olan VR və Kəpəz qarşılaşır. Bundan başqa Qarabağ Quattroporte, Bobland, Flagman qarşılaşmaları keçiriləcək. Mövzumuz isə belədir. Cənubi Amerikada ilin futbolçuları. İlk sualımız belədir. Zinəddin Zidanın ən sevimli futbolçusu olan bu şəxs 2 dəfə Cənubi Amerikada ən yaxşı futbolçu seçilib. İkinci sual. 2008-ci ildə Maradona'nın milliyə baş məşqçi təyin olunmasından sonra yığmadan imtina edən bu futbolçu Ronaldinho'nun gəlişindən sonra Barcelona'ya lazım olmamışdı. Üç dünya çempionatında oynamış yeganə çilili 3 dəfə də Cənubi Amerikanın ən yaxşı futbolçusu seçilib. Yeah.
Keçirik 4-cü suala. Futbol tarixində çəlmə zərbəsindən ən çox qol vuran oyunçu hesab olunan bu şəxsin 2009-cu ildə Maracana stadionunun qarşısında heykəli ucaldılıb. Beşinci sual. 1991-ci ildə səsvermədə İvan Zamorano 3-cü, Claudio Caniche 2-ci, həmin il yayında İtaliyada çıxış etməyə başlayan bu futbolçu isə 1-ci olmuşdu. Altıncı sual. Mükafata layiq görülən yeganə Perulu həm də millidə ən çox qol vuran futbolçudur. Mövzumuz Cənubi Amerikada ilin futbolçuları adlanırdı. İlk sualımız isə belə idi. Zinəddin Zidan ən sevimli futbolçusu olan bu şəxs 2 dəfə Cənubi Amerikada ən yaxşı futbolçu seçilib. Elə o, öz oğluna da həmin futbolçunun adını verib, Enzo Francescoli. İkinci sualımız. 2008-ci ildə Maradona'nın milliyə baş məşçi təyin olunmasından sonra yığmadan imtina edən bu futbolçu Ronaldinho'nun gəlişindən sonra Barcelona'ya lazım olmamışdı. Bəlkə də ən çaşdırıcı suallardan biri də bu idi. Cavabsa Juan Ramon Riquelme. Üç dünya çempionatında oynamış yeganə Çilili 3 dəfə də Cənubi Amerikan ən yaxşı futbolçusu seçilmişdi. Söhbət Elias Figueroa'dan gelir. Futbol tarixində çərmə zərbəsindən ən çox qol vuran oyunçu hesab olunan bu şəxsin 2009-cu ildə Maracana stadionunun qarşısında heykəli ucaldılıb. Zico. 1991-ci ildə səsvermədə İvan Zamorano 3-cü, Claudio Caniche 2-ci, həmin ilin yayında İtaliyada çıxış etməyə başlayan bu futbolçu isə 1-ci olmuşdu. Fiorentinanın Argentinanın əfsanəsi Gabriel Batistuta. Mükafata layiq görülən yeganə Perulu həm də millidə ən çox qol vuran futbolçudur. Teofilio Kubilyas. Və nəticələri keçirik. Maraqlı məqam nədən ibarətdir? Bütün görüşlərdə 4-2 hesabı qeyd alınıb. Kəpəz komandası VR-ı bu hesabla məğlub edib. Quattroporte Qarabağı üzə gəlirdi. Turun maraqlı görüşlərindən biridir. Amma Quattroporte elə də yaxşı başlamasa da bu turda da qalib gələ bilir. Rəqibini elə 4-2 hesabı ilə məğlub etdi. Və bir diqqət çəkən nəticə də var. Bu da Bobland Flagman qarşılaşmasında qeyd alındı. Flagman komandası da artıq yüksək yerlər uğrunda mübarizə qoşulurdu. Amma bu tur Bobland rəqibini 4-2 hesabı ilə məğlub edə bildi. Çox maraqlı nəticələr qeyd alın. Mən VR komandasına müraciət etmək istərdim. Həqiqətən də, belə deyək, bir qədər çətinliklə yarın filan mərhələsini adlamışdınız. Həm sualların çətinliyi olub, həm də komandaların gücü bəlkə də bir qədər elə bir vəziyyət yaradıb ki, hazırda outsidersiz. Nə düşünürsünüz, yəni qalan turlar var da? Buyurun. Önümüzdəki maçlara baxacaq da, yəni udmaq da var, uduzmaq da var. Futbol da bir oyundur, nə deyim valla. Təşəkkür edirəm hamımıza. Ümid edirik ki, növbəti turlarda siz də yaxşı nəticələr qazanacaqsınız və Kəpəz komandası da mən müraciət eləmək istərdim. Hazırda lidersiz elə ilkin məhlədə olduğu kimi bu turda da hələ ki, hər şey qaydasında gedir. Bu tur VR-ı 4-2 hesabı ilə məğlub etdiniz, amma əslində Kəpəz biz görmüşük ki, heç olmasa 5 sualı düzgün cavab. Bu mövzu deyəsən çətin oldu sizin. Şanslı olar tapa bilmədiniz. Biz bütün o müzakirə zamanı Batistuta, Batistuta dedik. Amma sonda Karreran yazdıq, o sualı Karrekansı yazdıq, o sualda səhv elədik. Bir də hansını tapamadıq. Bir də hansınızı, Elias Figuro, onu tapamadıq. Amma əslində, yəni Batistuta ilə taplası sualı idi. Bizdə çünki bir şey oldu ki, o 92-ci ildə gedib. Orada sualı vardı 91, yəni ona görə seylədik. Amma sənin alda qalib gəldiniz və liderliyinizi davam etdirirsiniz. Geri gəlmiş. Fərbi də çox deyil, indi çox güclü mübarizə gedir. Yəni final məhləsinin bəlkə də ən gərgin
görüşləri elə bu mərhələdə ola bilər. Hələ ki, bu sözüm özünü doğruldur. Turnir cədvəlindəki vəziyyət belədir. 4 turdan sonra 10 xal toplayan Kəpəz liderdir. Bobland komandası ikinci sırada da onların 8 xalı var. Quattroporte 7 xalla üçüncüdür. Flagman və Qarabağın 4 xalı var. Flagman 4-cü, Qarabağ 5-ci yerdədir. VR komandasının isə hələ ki xalı yoxdur. Növbəti mövzunu açıqlamamışdan öncə cütlükləri təqdim etmək istərdim. Bobland Kəpəz bu tur qarşılaşırlar. 1-ci və 2-ci yerin sahibləri Flagman Quattroporte, VR Qarabağ və növbəti mövzunu təqdim etmək istərdim. Mövzumuz da belə adlanır. Hesab neçə idi? İlk sualımız belədir. 70-68. Bu hesab hansı tenisçilər arasında oyunun 5-ci partiyasında qeydə alınmışdı? İkinci sualımız. Futbol üzrə dünya çempionatlarında ən məhsuldar maç olan bu oyun hansı hesabla yekunlaşıb? ...1972-ci il Münhin Olimpiadasında SSR-nin basketbol yığması Amerika Birləşmiş Ştatları millisini bu hesabla məğlub etmişdi. Dördüncü sual. Stad Olimpik Lemirin Adema klubları arasında olan bu futbol maçı 149-0 hesabı ilə yekunlaşıb. Oyun bu ada dövlətinin çempionatında baş tutmuşdu. Cənubi Koreya və Tayland arasında keçirilən bu idman növü üzrə ən böyük hesab 92-0 olub. 31 gol vuran Dongwan Song ilk hat-trickini 28 saniyə həyata keçirib. Və mövzunun sonuncu sualı. 1990-cı ildə Milli Basketbol Asosiasiyasının müntəzəm çempionatında Denver Nuggets ilə rəngləri sarı, mavi və ağ olan bu klubun oyununda əsas vaxt 162-158 hesabı ilə başa çatmışdı. Mövzumuz hesab neçə idi adlanırdı. İlk sualımızsa belə idi. 70-68. Bu hesab hansı tenisçilər arasında oyunun 5-ci partiyasında qeydə alınmışdı? Cavabsa John Isner, Nicolas Mayu. Yes! İkinci sual. Futbol üzrə dünya çempionatlarında ən məhsullar maç olan bu oyun bu hesabla başa çatıb. 1954-cü il dünya çempionatında Avstriya-İsveçlə qarşılaşması 7-5 hesabı ilə yekunlaşmışdı. Üçüncü sual. 1972-ci il Münhin Olimpiadasında SSR-nin basketbol yığması Amerika Birləşmiş Ştatları millisini bu hesabla məğlub etmişdi. Hətta hadisə bir filmdə çəkilib, Danila Kozlovskinin baş rol aldığı hesab 51-50 idi. Stad Olimpik Lemirin Adema klubları arasında olan bu futbol maçı 149-0 hesabı ilə yekunlaşıb. Oyunsa bu ada dövlətinin çempionatında baş tutmuşdu. Əlbəttə ki, belə hesab dedikdə elə yəqin ki, ancaq Madagaskarda ola bilərdi. Cənubi Koreya və Tayland arasında keçirilən bu idman növü üzrə ən böyük hesab 92-0 olub. 31 gol vuran Dongwan Song ilk hat-trickini 28 saniyə həyata keçirib. Belə müzakirələrdən də anlamaq olardı ki, bəlkə də ən çox çətinliyi yaradan suallardan biri və çaşdırıcı suallardan biri bu idi. Cavab isə xokkeydi, amma buz üstü xokkey.
1990-cı ildə Milli Basketbol Assosiasiyasının müntəzəm çempionatında Denver Nuggets ilə rəngləri sarı, mavi və ağ olan bu klubun oyununda əsas vaxt 162-158 hesabı ilə başa çatmışdı. Cavabsa son illərin artıq dəyişməz çempionu da deyə bildiyimiz Golden State Warriors. Yes! Nəticələri qeyd edək. Çəpəz komandasının artıq reaksiyalarından özünüz də anladınız ki, onlar bu turu qalib başa vururlar. Boblandı 3-1 hesabı ilə məğlub etdilər. Çox gərgin bir görüş idi, çünki Kəpəz birinci, Boblandı ikinci idi, amma xal fərqini Kəpəz artıra bildi. VR komandası yenə məğlub oldu. Qarabağ VR-ı 3-2 hesabı ilə məğlub etdi. Flagman Quattroporte qarşılaşması da çox maraqlı idi, elə komandalar yanaşı əyrəşiblər. Və hər iki komanda cəmi 2 suala düzgün cavab verdi, 2-2 hesabı qeyd alındı. Turnir cədvəlində isə vəziyyət daha da gərginləşir. Kəpəz 13 xalla birincidir, onlar yavaş-yavaş fərqi artırırlar, amma ikincilik uğrunda çox gərgin bir mübarizə gedir. Məsələ burasındadır ki, Bobland və Quattroporte-nin 8 xalı var, onlar ikinci və üçüncü yerdədirlər. Bundan başqa, Qarabağ komandası artıq xallarının sayını 7-yə qaldırır. Flagmanın isə 5 xalı var. VR komandası hələ ki xalsız, onlar sonuncu yerdədirlər və növbəti artıq turlarda ikincilik uğrunda hələ ki görüşlər davam edir. Əlbəttə ki, Kəpəz komandasında taxtdan salmaq hələ ki mümkündür. Keçirik növbəti turun görüşlərinə. Quattroporte, Bobland, Qarabağ, Kəpəz, VR, Flagman. Və mövzumuzu isə təqdim etmək istərdim. Ən yaxşı debüt oyunlar. İlk sualımız belədir. 1993-cü ildə Fulham Liverpool oyununda debüt edən bu futbolçu həmin oyunda 2 gol vurmağı bacarmışdı. Bir həftə sonra cavab maçında isə 5 gol vuraraq klub tarixində pentatrik edən 4-cü futbolçu oldu. Kimi 7-ci ildə enerji ilə oyunun sonuna 15 dəqiqə qalmış Luka Toni'nin yerinə meydana daxil olan bu futbolçu 2 gol ötürməsi verməyi bacarmışdı. Üçüncü sual. Liverpool oyunda meydana sonradan daxil olan və ilk toxunuşla gol vuran Leeds'in futbolçusu bütün kariyerasını İngiliz klublarında keçirib. Di Stefano UEFA Kuboku turnirinin 1984-1985-ci il mövsümündə Anderlecht-də 0-3 hesabı ilə məğlub olduqları maçın revanşında Leşiyen ləqəbli bu futbolçunu ilk dəfə oyuna buraxmış və elə onun hat-triki ilə komandası 6-1 hesablı qələbə qazanmışdı. Beşinci sual. O 1982-ci ildə Nijmegen'lə oyunda 35 yaşlı Johan Cruyff'un yerinə meydana daxil olur və ilk toxunuşunda topu qapıya göndərir. Müzik 1935-ci ildə Avstriya'yla oyunda debüt edən və onun vurduğu 2 goldan sonra La Gazzetta dello Sport'un şərhçisi bu qələbəni müharibədən sonra qazanılmış ən çətin qələbə adlandırmışdı. Növbəti mövzumuz ən yaxşı debüt oyunlar adlanırdı. İlk sualımız isə belə idi. 1993-cü ildə Fulham Liverpool oyununda debüt edən bu futbolçu həmin oyunda 2 gol vurmağı bacarmışdı. Bir həftə sonra isə 5 gol vuraraq klub tarixində pentatrik edən 4-cü futbolçu olmuşdu.
Cavab Robbie Fowler. İkinci sual. 2007-ci ildə enerji ilə oyunun sonuna 15 dəqiqə qalmış Luka Toninin yerinə meydana daxil olan bu futbolçu 2 qol ötürməsi verməyi bacarmışdı. Çox çətin sualdır əslində, amma sualda cavabı da müəyyən qədər tapmaq olardı və biz ötürmədən danışırıqsa bir qədər cavaba yaxınlaşmaq olardı və söhbət Toni Kroos'dan gedirdi. Luka Toni, Toni Kroos, elə bu mənada demişdim. Liverpool'la oyunda meydana sonradan daxil olan və ilk toxunuşla gol vuran Leeds'in futbolçusu bütün kariyerasını İngiliz klublarında keçirib. Alan Smith. Di Stefano UEFA Kuboku turnirini 1984-1985-ci il mövsümündə Anderlecht 0-3 hesabıyla məğlub olduqları maçın revanşında Leşien ləqəbli bu futbolçunu ilk dəfə oyuna buraxmış və elə onun hat-trick-i ilə komandası 6-1 hesabıyla qələbə qazanmışdı. Emilio Butragueño. O 1982-ci ildə Nijmegen ilə oyunda 35 yaşlı Johan Cruyff'un yerinə meydana daxil olur və ilk toxunuşunda topu qapıya göndərir. Marco Van Basten. 1935-ci ildə Avstriyalı oyunda debüt edən və onun vurduğu 2 goldan sonra La Gazzetta dello Sport'un şərhçisi bu qələbəni müharibədən sonra qazanılmış ən çətin qələbə adlandırmışdı. Cavabsa Silvio Piola idi. Çox maraqlı nəticələrimiz var. Onu vurğulayım ki, bu tur VR-ı təbrik etmək istərdim. Onlar ilk qələbələrini qazanırlar. Flagmanı 2-1 hesabı ilə məğlub etdilər. VR onsuz da demək olar ki, hər tur 2 suala cavab verir, amma bu tur kifayət elədi ki, qələbə qazansınlar. Bobland Quattroporte ikincilik uğrunda çox gərgin bir mübarizə aparan komandalardan ikisi öz aralarında qalibi müəyyənləşdirə bilmədilər. 3-3 hesabı qeyd alındı. Halbuki hər iki komanda bu turda ən çox suala düzgün cavab verən tərəflərdir. Həm Quattroporte, həm də Bobland. Qarabağ Kəpəz. Kəpəz komandası hələ ki xal itirmirdi. Amma bu tur bizim müəllimlərimiz Kəpəz komandasından xal ala bilirlər. 2-2 hesabı qeyd alınır. Bu tur Qarabağ məğlub olmur və mən elə səhv etmirəmsə, deyəsən, hər iki komanda eyni suallara düzgün cavab tapmışdı. Çox maraqlı bir vəziyyət yaranıb. Mən Qarabağ komandasına müraciət etmək istərdim. Bir qədər öncə bir fasilə zamanında çox iddialı açıqlamalar səsləndi. Elə istərdik sizə işte, ikincilik uğrunda mübarizə davam edir. Amma Bobland da var, Quattroporte var, Flagman da gəlib qoşula bilər mübarizə. Necə düşünürsünüz? Yəni, necə olacaq növbət turlarda? Mən öncə məlumat vermək istəyirəm ki, komandanın əsas hissəsini təşkil edən Bakının ən güclü məktəblərindən biri Bakı Avropa Liseyinin müəllimləri təşkil edirlər bu oyunu. Bakı Avropa Liseyi də ümumiyyətlə Azərbaycanda keçirən bir çox intellekt oyunlarında qalibdirlər. Və ona görə də biz məktəbimizin adını heç bir zaman aşağı düşməyə imkan vermərik. O ki, qaldı ikinci yerə. Məsələn, biz çox böyük əminin edə bilərik ki, ikinci yerə hələlik şansımızı da itirməmişik və birinci oyunda dediyim kimi də biz faktiki olaraq ikinci yer üçün bura gəlmişik. Bir Kəpəz güclüdür, yəni etiraf edirik. Amma ikinci yer üçün çox ciddi mübarizə aparacaq. Buna heç şübhəniz olmasın. Komandanın şübhəsi olmasınlar. Çox sağ olun. Çox təşəkkür edirik Qarabağ komandasına və onu da vurğulayım ki, elə növbəti turda da çox maraqlı bir qarşılaşma olacaq. Əgər ikincilik uğrunda Qarabağ mübarizə aparırsa, onları çox çətin bir rəqib gözləyir. O da Bobland komandasıdır. Amma əvvəlcə turnir cədvəlindəki vəziyyət sizə tanış etmək istərdim. 6 turdan sonra Kəpəz 14 xalla liderdir. Bobland və Quattroporte'nin 9 xalı var. Onlar müvafiq olaraq 2-ci və 3-cü yerdədilər. Qarabağ komandası 8 xalla 4-cüdür. Flagman 5 xalla 5-ci, Viarsa ilk xallarını qazandı və onlar 3 xalla sonuncu yerdədilər. 7-ci turda qarşılaşacaq rəqibləri təqdim etmək istərdim. Vurğuladığım kimi Qarabağ Bobland, VR Quattroporte, Flagman Kəpəz. 7-ci mövzumuzsa belə adlanır. Tələffüzün çətinlikləri. 2-ci Cruyff ləqəbli bu futbolçu 1976-cı ildə qızıl top mükafatını bir səs fərqlə Franz Beckenbauer-ə uzmuşdu. İkinci sual.
Bakının heyətində Azərbaycan kubokunun qalibi olan bu futbolçu Latviya yığmasının Avropa çempionatında vurduğu ilk və hələ ki yeganə qolunun müəllifidir. Üçüncü sual. Bu şəxs Türkiyə Super Ligasından ölkə xaricinə transfer olunan ilk futbolçu olmuşdu. Dördüncü sual. 2005-2006-cı il Çempionlar Ligasının birinci təsnifat mərhələsində Neftçinin, 10 il sonra isə Avropa Ligasında Inter rəqibi olan bu klub 8 qat İslandiya çempionudur. Hal-hazırda Arsenalda çıxış edən bu futbolçunun soyadının uzun olması səbəbilə formasında yalnızca Sokratis yazılır. Libertadores kubokunu 4 dəfə qazanmaqla bu titulu ən çox əldə edən ikinci futbolçu olan bu Argentinalı 2007-ci ildə İspanya Primerasının ən yaxşı qapçısı seçilmişdi. Mövzumuz tələffüzün çətinlikləri adlanırdı. İlk sualımızsa belə idi. İkinci Cruyff ləqəbli bu futbolçu 1976-cı ildə Qızıl Top mükafatını bir səs fərqlə Franz Beckenbauer-ə uduzmuşdu. Cavabsa Rob Rensenbrink idi. Əlbəttə, burada cavab bəlkə də düzgün tapıla bilər, amma düzgün şəkildə yazılmalıdır. Müəyyən səhvlər olduqda istisna hallar da yəni qeydə alınır, amma ən çətin məsələ də həmin o adların düzgün yazılışıdır. Bakının heyətində Azərbaycan kubokunun qalibi olan bu futbolçu Latviya yığmasının Avropa çempionatında vurduğu ilk və hələ ki yeganə qolunun müəllifidir. Xatırlayırsınızsa, elə Latviya Avropa çempionatına çıxmamışdan öncə Türkiyə ilə playoffda üz-üzə gəlirdi. Həmin oyunda da özünü ən yaxşı tərəfdən göstərmişdi. Söhbət Marius Verpakovskisindir. Bu şəxs Türkiyə Super Ligasından ölkə xaricinə transfer olunan ilk futbolçu olmuşdu. Lefter Küçük Andoniadis. 2005-2006-cı il Çempionlar Ligasının birinci təsnifat mərhələsində Neftçinin, 10 il sonra isə Avropa Ligasında Inter rəqibi olan bu klub 8 qat İslandiya çempionudur. Düşünürəm ki, ən asan sual bu idi. Hafnarfjordur klubundan söhbət gedirdi. Hal-hazırda Arsenalda çıxış edən bu futbolçunun soyadının uzun olma səbəbi ilə formasında yalnızca Sokratis yazılır. Elə şəhərlərdə də şəhərçilərə müəyyən problemlər yaradır. Sokratis Papastatopoulos. Libertadores kubokunu 4 dəfə qazanmaqla bu titulu ən çox əldə edən ikinci futbolçu olan bu Argentinalı 2007-ci ildə İspanya Primerasının ən yaxşı qapçısı seçilmişdi. Cavabsa Roberto Abbondanzieri. Keçək nəticələrə. Onu vurğulayım ki, heçəçələrdən əlvizi üzün bərabərlik qeydə alınmayıb bu turda. Yalnız bir komanda bütün suallara doğru cavab verib, o da Kəpəz komandasıdır ki, onlar flagmanı 6-3 hesabı ilə məğlub ediblər. Quattroporte VR qarşılaşmasında VR yenə də 2 suala düzgün cavab verdi, amma Quattroporte 3 cavabla onları məğlub etməyi bacardı, 3-2. Maraqlı görüşlərdən biri Qarabağla Bobland arasında keçirilirdi. Qarabağ komandası 4 sualın cavabını düzgün tapdı. Amma bu tur xalsız qaldılar, çünki Bobland 5-4 hesabı ilə qalib gəlir. Həqiqətən də çox vacib bir qarşılaşmaydı Qarabağ üçün. Mübarizədən qopmamaq üçün, amma növbəti turlarda vəziyyət düzələ bilər. Amma qəlizləşdi. Turnir cədvəli. Birinci yerdə Kəpəz komandası 17 xalla ilə ki liderliyini davam etdirir. Bobland və Quattroporte 12 xal toplayıb.
onlar müvafiq olaraq ikinci, üçüncü yerləri bölüşürlər və çox maraqlı top fərqi də var ki, yəni növbəti turlarda əməlli başlı o gərginlik yarana bilər və biz xatırlayırsa qeyd etmişdik ki, ikinci, üçüncü sıralarda olan komandaların xal fərqi eyni olsa, top fərqi öz alanındakı oyun, bax bu məsələlər gündəmə gələ bilər. Qarabağ 8 xalla 4-cü, Flagman 5 xalla 5-ci, Viyarsa 3 xalla sonuncu yerdədir. Bu turda qarşılaşacaq rəqiblər Kəpəz Viyar, Quattroporte Qarabağ, Flagman Bobland. Mövzumuzsa 1992-ci il Avropa Çempionatı. İlk sual. Püşkatmanın başlanmasını 2 həftə qalmış SSR-nin dağılması səbəbi ilə yarışa bu adlı yığma dəvət edilmişdi. Sonradan Danimarkan 20-ci əsrdə ən yaxşı oyunçusu seçiləcək bu futbolçu baş məşqçi ilə aralarında olan mübahisə səbəbindən çempionata gedəcək heyətə salınmamışdı. Üçüncü sual. Çempionatın seçmə mərhələsində ilk dəfə Farer adaları ilə bu cırtdan dövlətin yığması iştirak etməyə hüququ qazanmışdı. Dördüncü sual. 1991-ci ildə seçmə mərhələsinin ən yaxşı oyunçusu 10 qolla qızıl butsa sahib olsa da mükafatını yalnız 2006-cı ildə alıb. Bu keçmiş Yugoslaviyalı futbolçu kimdir? Beşinci sual. İsveç və İspaniyanın ev sahibliyi haqqında verdiyi sifariş ərizəsinə UEFA İspaniyanın bu tədbiri keçirəcəyi səbəbi ilə İsveçə üstünlüyü vermişdi. Və 6-cı sual. Almanya millisi çempionata bu baş məşqçi ilə yollanmışdı. Mövzumuz 1992-ci il Avropa Çempionatı adlanırdı. İlk sualımız isə belə idi. Püşkatmanın başlanmasının 2 həftə qalmış SSR-nin dağılma səbəbi ilə yarışa bu adlı yığma dəvət edilmişdi. MDB yığması Müstəqil Dövlətlər Birliyi. Sonradan Danimarkanın 20-ci əsrdə ən yaxşı oyunçusu seçiləcək bu futbolçu baş məşqçi aralarında olan mübahisəyə görə çempionata gedəcək heyətə salınmamışdı. Mikael Laudrup idi cavab. Çempionatın seçim mərhələsində ilk dəfə Farer adaları ilə bu cırtdan dövlətin yığması iştirak etmək hüququ qazanmışdı. San Marino. 1991-ci ildə seçim mərhələnin ən yaxşı oyunçusu 10 qolla qızıl butsa sahib olsa da, mükafatını yalnız 2006-cı ildə ala bilib. Bu keçmiş Yugoslaviyalı futbolçu kim idi? Sual belə idi, cavabsa Darko Pančev. İsveç və İspaniyanın ev sahibliyi haqqında verdiyi sifariş ərizəsinə UEFA İspaniyanın bu tədbiri keçirəcəyi səbəbi ilə İsveçə üstünlüyü vermişdi. Əlbəttə 1992-ci ildən danışırıqsa Barcelona Olimpiadasından söhbət gedirdi. Almanya yığması çempionata bu baş məşqçi ilə yollanmış tədbirimizin çox gözəl tanıdığı Berti Fox. Çox maraqlı nəticələrimiz var, hər dəfə bunu qeyd edirəm, amma bu tur həqiqətən də diqqət çəkən məqamlar var. Kəpəz komandası Viyarla qarşılaşırdı. Biri lider, digəri isə turnir cədvəlinin sonuncu pilləsində qərarlaşıb, amma Viyar Kəpəzi büdrədə bildi. 4-4 hesabı qeydə alınır. Düşürəm ki, Viyarı alqışlamaq lazımdır liderlə bu çətin qarşılaşmada bu nəticəyə görə. Bobland komandası Flagmanı 5-1 hesabı ilə məğlub etdi. İkincilik uğrunda mübarizəsini inamla davam etdirir. Bobland artıq Kəpəzin də xal etkisindən istifadə edib, onlara bir qədər də yaxınlaşdılar.
Quattroporte Qarabağ arasında da çox gərgin bir qarşılaşma keçilib. Quattroporte-nin oyunçuları bayaqdan deyirlər ki, biz uduzduq bu tur, uduzduq, amma uduzmayıblar. 3-3 hesabı qeydə alınıb. Bərabərlik qeydə alınıb və turnir cədvəlində vəziyyət hazırda belədir. Kəpəz komandası 18 xalla liderdir, amma Bobland onların xal ikisinə istifadə edərək artıq xal fərqini 3-ə indirib. 15 xalla Bobland ikinci pillədədir. Quattroporte 13 xalla üçüncüdür. Hələ ki, ikinciliyi şanslarını davam etdirirlər. Amma maraqlı bir cəhət bundan ibarətdir ki, Bobland və Quattroporte arasında öz aralarındakı görüşdə hər iki qarşılaşma heç-heçə yekunlaşıb. 5-5 və 3-3 hesabı ilə xallar bərabər olarsa, o zaman top fərqi əsas götürüləcək. Qarabağ 9 xalla 4-cü, Flagman 5 xalla 5-ci, VR 4 xalla sonuncu yerdədir. Bu turda qarşılaşacaq rəqiblər artıq 9-cu turdur. Sona cəmi 2 tur qalıb. Kəpəz Bobland 1-ci və 2-ci yerdə olan komandalar bu tur qarşılaşırlar və Bobland üçün Kəpəzə çatmağa əla bir imkan var. Quattroporte Flagman, Qarabağ VR. Və mövzunu açıqlamaq istərdim. Stadionu tap. İlk sualımız belədir. 1987-ci il Avropa Çempionlar Kubuku turnirinin finalı Bayern Porto, 1995-ci il Çempionlar Ligasının finalı Ajax Milan, 2008-ci il Avropa Çempionatının finalı İspanya-Almanya maçı bu arenada keçirilib. İkinci sual. 1982-ci il Avropa Çempionlar Kubuku turnirinin finalı Aston Villa Bayern München. 1997-ci il UEFA Kuboklar Kubuku turnirinin finalı Barcelona Paris Saint-Germain. 2000-ci il Avropa Çempionatı finalı İtalya Fransa maçı da bu stadionda olub. ...1954-cü il Dünya Çempionatının finalı... ...1961-ci il Avropa Çempionlar Kuboku turnirinin finalı Benfica-Barcelona... ...1989-cu il Kuboklar Kubokunun finalı Barcelona-Sampdoria maçı bu stadionda keçirilib. Dördüncü sual... 1974-cü il Dünya Çempionatının finalı Niderland-Almanya. 1988-ci il Avropa Çempionatının finalı SSR yenidən Niderland. 1997-ci il Çempionlar Ligasının finalı Borussia Dortmund-Juventus maçı bu stadionda baş tutub. Beşinci sual. 2004-cü il Avropa Çempionatının finalı Portugaliya-Yunanistan və 2014-cü il Çempionlar Ligasının finalı Real Madrid-Atletico Madrid maçı hansı arenada keçirilib? Və mövzunun sonuncu suala. 1993-cü il Kuboklar Kubokunun finalı Aberdeen-Real Madrid, 1992-ci il Avropa Çempionatının finalı Danimarka-Almanya və 2004-cü il UEFA Kubokunun finalı Valencia-Marsel maçı bu stadionda keçirilib. Doqquzuncu mövzumuz stadionu tap adlanırdı. İlk sualımız isə belə idi. 1987-ci il Avropa Çempionlar Kubuku turnirinin finalı Bayern Porto, 1995-ci il Çempionlar Ligasının finalı Ajax Milan, 2008-ci il Avropa Çempionatının finalı İspanya-Almanya maçı məhz bu arenada keçirilmişdi. Həmin final görüşü Avstriyada, paytaxt Viyanada, Ernst Happel stadionundaydı. İkinci sual. 1982-ci il Avropa Çempionlar Kubuku turnirinin finalı Aston Villa-Bavaria.
1997-ci il UEFA Kuboklar Kuboku turnirinin finalı Barcelona Paris Saint-Germain. 2000-ci il Avropa Çempionatının finalı İtalya-Fransa maçı bu stadionda olub. Feyenoord stadionda deyirlər De Kuip Arena. 1954-cü ildə Dünya Çempionatının finalı. 1961-ci il Avropa Çempionlar Kuboku turnirinin finalı Benfica-Barcelona. 1989-cu il Kuboklar Kubokunun finalı Barcelona-Sampdoria maçı bu stadionda keçirilmişdi. Wankdorf Stadion. 1974-cü il Dünya Çempionatının finalı Niderland-Almanya. 1988-ci il Avropa Çempionatının finalı SSRİ-Niderland. 1997-ci il Çempionlar Ligasının finalı Borussia Dortmund-Juventus maçı bu stadionda keçirilmişdi. Cavabsa Münhen Olimpiya Stadionu və yaxud da Olimpik Stadionu idi. Bu suala səhv etmirəmsə Kəpəz komandası Berlin stadionu yazmışdı, amma şəhər səhvi var idi. Almaniyada idi, amma söhbət Münhenlə gedirdi. 2004-cü il Avropa Çempionatının finalı Portugaliya-Yunanistan və 2014-cü il Çempionlar Ligasının finalı Real Madrid-Atletico Madrid maçı stadionda keçirilib. O Sergio Ramosun künc zərbəsindən sonra hesabı bərabərləşdiyi qarşılaşma Estadio da Luz. 1993-cü il Kuboklar Kubokunun finalı Aberdeen-Real Madrid, 1992-ci il Avropa Çempionatının finalı Danimarka-Almanya və 2004-cü il UEFA Kuboku finalı Valencia-Marsel maçı bu arenada keçirilib. İsveç, Göteborg, Ullevi stadionu. Və bəlkə də Peloton layihəsində ən maraqlı vəziyyət hazırda qeyd alınıb. Nəticələri qeyd eləyəcəm, siz özünüz də bunun şahidi olacaqsınız. Qarabağ VR qarşılaşması 3-0 hesabı ilə yekunlaşdı. Qarabağ komandası qalibdir. Flagmanda heç bir suala düzgün cavab verməyib. Quattroporte 2-0 hesabı ilə rəqibini məğlubiyyətə uğratdı. Əsas qarşılaşma lider Kəpəz ilə Bobland arasındaydı. Kəpəz komandası yarımfinal mərhələsi başlayandan yalnız lider idi, birinci pillədə idilər, amma Bobland bu tur 4-3 hesabı ilə qalib gəlir Kəpəz komandasına və qallarının sayını 18-ə çatdırır. Top fərqinə görə və öz aralarındakı görüşlərin nəticəsinə görə, əlbəttə ki, birinci öz aralarındakı görüş hesabı daha dəqiq desək, bax, bu nəticələr əsas götürülür. Bobland liderdir. Kəpəz komandasını taxtdan sala bildilər. Kəpəz komandası 18 xalla, eyni xalla malikdir, lakin onlar ikinci yerdədirlər. Quattroporte 16 xal toplayıb, onlar üçüncü sıradadırlar. Yəni, vəziyyətə nəzər salaq. Bobland, Kəpəz 18, Quattroporte 16. Hər üç komandanın növbəti mərhələ imkanları qalır. Və bir maraqlı qarşılaşma da olacaq sonuncu turda. Bunu qeyd edəcəm, turnir cədvəlini sona çatdırım. Qarabağ 12 xalla 4-cü, Flagman 5 xalla 5-ci, VR 4 xalla sonuncudur. Qarabağ artıq 4-cü pilədəki mövqeyi dəqiqləşdi. Flagman və VR arasında isə sonuncu pilədən qurtulma uğrunda mübarizə gedə bilər. Sonuncu turda qarşılaşacaq rəqiblər. VR Bobland, Flagman Qarabağ və əsas diqqət çəkən görüş Kəpəz Quattroporte qarşılaşması. Bu tur Quattroporte qalib gəlsə, finala vəsqə qazana biləcək. Hər şey onların öz əlindədir. Kəpəz komandasına bərabərliyi də sərf edəcək və sonuncu turda, sonuncu mövzunu artıq qeyd etmək istərdim. Hər şey bu mövzudan sonra həll olunacaq. Gözəl bir mövzumuz var. Qadınlar və futbol. İlk sualımız belədir. 2005-ci ilin avqustunda Chelsea-Swansea City maçı zamanı baş məşqçi Jose Mourinho bu xanım həkimin işindən narazı qalmış və bir müddət sonra onun komandadan uzaqlaşdırılmasına qərar vermişdi. İkinci sual. 2008-2011-ci illər aralığında Rosella Sensi məhz bu klubun prezidenti vəzifəsini icra etmişdi. Rosella klubunun tarixində ikinci xanım prezident olub. ...2018-ci ilin yayında 39 illik qadağadan sonra bu ölkənin xanımlarına stadionda kişilərlə bir yerdə futbola baxmağa icazə verildi.
2008-ci ildə karyerasını bitirdikdən 2 il sonra İspanyolun qadınlardan ibarət komandasında köməkçi kimi çalışmağa başlayan bu baş məşqçi, bu məşqçi daha doğrusu ötən ilin yekunlarına görə London Football Awards tərəfindən ilin məşqçisi seçilib. Beşinci sual. 2018-ci ilin yekunlarına görə FIFA tərəfindən ilin xanım futbolçusu adına hazırda Orlando Pride klubunda çıxış edən bu oyunçu layiq görüldü. Mövzunun sonuncu sualı və bugünkü qarşılaşmanın sonuncu sualı. Model və futbolçu olan Tihana Nemčić karyerasını bitirdikdən sonra yerli Viktoriya Vitkovac klubuna başçılıq etməyə başlayır. Bu haqda olan məqalələrdən biri Belə Mourinho adlanır. Belə yəni necə? Sonuncu mövzumuz qadınlar və futbol adlanırdı. İlk sualımız belə idi. 2015-ci ilin avqustunda Chelsea-Swansea City maçı zamanı baş məşqçi Jose Mourinho bu xanım həkimin işindən narazı qalmış və bir müddət sonra onun komandadan uzaqlaşdırılmasına qərar vermişdi. Eva Carneiro. İkinci sual. 2008-2011-ci ilə aralığında Rosella Sensi məhz bu klubun prezidenti vəzifəsini icra etmişdi. Rosella klubun tarixində ikinci xanım prezident olub. Cavab isə Roma idi. Yes! 1991-ci ildə həyat yoldaşı Dino Viola'nın ölümündən sonra Flora Viola bir müddət klubda prezident postunu tutmuşdu. O da yəni ikinci prezident olduğuna görə məhz bu nümunəni də sizə təqdim etdik. 2018-ci ilin yayında 39 illik qadağadan sonra bu ölkənin xanımlarına stadionda kişilərlə bir yerdə futbola baxmağa icazə verildi. Cavabsa İran. Yes. 2008-ci ildə karyerasını bitirdikdən 2 il sonra İspanyolun qadınlardan ibarət komandasında köməkçi məşqçi kimi çalışmağa başlayan bu mütəxəssis ötən ilin yekunlarına görə London Football Awards tərəfindən ilin məşqçisi seçilib. Tottenham'in yüksəlişində xüsusi payı olan Mauricio Pochettino. O həm də uzun illər İspanyolda oynayıb. 2018-ci ilin yekunlarına görə FIFA tərəfindən ilin xanım futbolçusu adına hazırda Orlando Pride klubunda çıxış edən bu oyunçu layiq görüldü. Marta. Model və futbolçu olan Tihana Nemčić karyerasını bitirdikdən sonra yerli Viktoriya Vitkovac klubuna başçılıq etməyə başlayır. Bu haqda olan məqalələrdən biri onu Belə Mourinho adlanırdı. Belə yəni necə? Söhbət isə ətəkli Mourinho cavabından gedirdi. Və artıq nəticələri qeyd etmək olar. Bu son nəticələrdir, yekun nəticələrdir. Artıq finalın iştirakçıları məlum olur, hörmətli tamaşaçılar. Flagman Qarabağ qarşılaşmasında Flagman komandası 3-0 hesabı ilə rəqibini məğlub edir. Bu artıq son nəticə idi. Bəli, Bobland komandası ötən tur Kəpəzi məğlub etdi. Top fərqinə görə məhz öz aralarındakı oyunlarda Kəpəz də qalib gəlmişdi. Yəni isə Bobland qalib gəlmişdi. Top fərqinə görə öndə idi. Bu tur onlar VR-ı 3-2 hesabı ilə məğlub edərək ilk pillədəki mövqelərini möhkəmləndirirlər və artıq təmin olunur. Biz ilk finalı aldayan komandanı təqdim edə bilərik. Bu isə Bobland-dir. Alqışlar xahiş edirəm. Və onlar yarım finalı ilk pillədə başa vururlar. Əsas məsələlər bu qarşılaşmada cərəyan etdi. Özdə nələr oldu, nələr. Yəni ki, həqiqətən də biz özümüz cavabları açıqlayarkən də, nəticələri qeyd alarkən, cavabları görərkən də çox maraqlı hadisələr baş verib. Kəpəz Quattroporte qarşılaşması. Quattroporte qalib gəlsə, finala çıxacaqdı. Amma bir məsələni vurğulayaq.
Quattroporte 4 suala düzgün cevap verdi. Ama Kəpəz də 4 suala düzgün cevap tapır ve Kəpəz komandası finalı adlayan ikinci komanda olur. Maraqlı məsələ nədən ibarətdir? Bəlkə də bu mövzuda ən rahat suallar elə Rosella Sensi ilə bağlıydı və Martan adını tapmaqla bağlı mıydı ki, bircə Sensi'nin tapıb, yəni Roma cavabı verilsəydi, Quattroporte komandasına müraciət etmək istərdim. Bircə o cavabla siz finala adlayırdınız. Yəni Sensi dedikdə necə oldu ki, Roma ağla gəlmədi və həmin cavab sizi finala çıxaracaqdı? Yox, əslində onu qeyd edək ki, o bizim üçün daha çətin sual idi da. Yəni çünki biz orada biraz məntiqlə oynamaq istədi. Rosa İtalyan da Rosa çəhrayı, Palermo ləqəbli çəhrayı. Formalı. Amma Marta sualı, yəni Orlando Pride-dan tapmalı idik. Çünki onlar səhv eləmsə Morgan, Alex Morgan bir yerdə oynayırlar. Təzə keçib. Yəni oradan tapmalı. Əla oyun nümayiş etdirdiniz. Həqiqətən də Quattroporte komandasını da alqışlayaq. Onlar finala layiq bir komandaydı və belə deyək də ola bilər oyunun gərginliyi olsun, yorğunluq olsun, amma o bir sualla, yəni özləri artıq finaldan məhrum oldular. Bobland və Kəpəz komandası finalın ilk iki iştirakçısı. Bugünkü peloton artıq yarımfinal məhəlləsinin ilk görüşü, ilk qarşılaşmaları yekunlaşdı. Biz Flagman VR Qarabağ komandasına da öz minnətdarlığımızı bildirir. Əli oyun nümayiş etdirdilər növbəti mövsümlərdə. Onları da gözləyirik bu bizim peloton yarışlarında. Və onu da vurgulayım ki, artıq növbəti iki yarımfinal mərhələsində də finalın daha 4 iştirakçısı müəyyənləşəcək. Yarın finaldansa yalnız 2 ən güclü komanda finala adlaya biləcək. Artıq proqramımızı yekunlaşdıra bilərik. Sonda bir təşəkkürümüz var idi ki, Azərbaycanın ilk idman geyim brendi olan Elazero Sports'a bizim iştirakçıların geyiminə görə öz minnətdarlığımızı bildiririk. Biz isə növbəti yarın finalda sizinlə yenidən görüşəcək. Sağ olun, salamat qalın.